Xarici diplomatik korpus nümayəndələri Ağdamda oldular. Səfər Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyevin rəhbərliyi altında baş tutdu. Səfərdə Bakı və Ankara'da akreditdə olunan diplomatik nümayəndələr iştirak etdilər. Səfər çərçivəsində dünya şöhrətli fotoqraf Reza Degati diplomatlara erməni vandalizmi haqqında məlumat verdi, faktlar göstərdi. Diplomatlar ermənilərin dağıtdığı tarixi abidələrimizlə tanış oldu, erməni vəhşiliyini öz gözləriyle gördülər. Reza Degati xarici diplomatik korpus nümayəndələrini Xurşud Banu Natəvanın işğalçı Ermənistan qüvvələri tərəfindən dağıdılan məqbərəsi ilə tanış etdi. Ağdam rayonunun işğaldan azad edilən hissəsində Azərbaycan Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksində ermənilərin törətdiyi dağıntılardan danışdı. Daha sonra diplomatlar Ağdam Şəhər Cümə Məscidində ermənilərin törətdikləri barbarlıqla tanış oldular. Əvvəl onu deyim ki, mən bir neçə ay əvvəl bizim yüksək səviyyəli nümayəndə heyəti ilə birlikdə burada olmuşam. Onlar işğaldan azad olunmuş əraziləri ziyarət edən ilk nümayəndə heyəti idi və bir neçə aydan sonra məndə yeni bir təəssürat yarandı. Bir tərəfdən müşahidə məntəqəsi kimi istifadə olunan və yeganə salamat qalmış məsciddən başqa dağıdılmış ərazilər. Bir tərəfdən də mən buradakı böyük yol qovşaqlarının tikintisini və yeni infrastrukturun yaradılmasını görürəm. Mən hətta yeni əkilən ağacları görmüşəm ki, bu gələcəkdə salınacaq bağların və parkların salınmasına mühüm rol oynayacaq. Bu həm də vacib və simvolikdir. Məncə 30 il bundan əvvəlki xatirələrdə olan Ağdamın yenidən daha da çiçəklənməsi və gözəlləşməsi Azərbaycanın əsl vizit kartı olacaq. Yəqin ki, yeganə təəssüf doğuran məqam ondan ibarətdir ki, bu işlər müəyyən vaxt aparacaq. Çünki infrastrukturun qurulması ərazilər minalardan təmizlənəndən sonra aparılır. Başqa ölkələrin təcrübəsi göstərir ki, bunun üçün kifayət qədər vaxt və vəsait sərf edilməlidir. Göründüyü kimi Azərbaycan hökuməti bu şəhəri yenidən bərpa etmək üçün maksimum gücünü sərf edir. Nümayəndə heyətinə ermənilərin müharibə cinayətləri, mədəni, tarixi, dini abidələri məhv etmələri barədə məlumat verildi. Ağdam Dövlət Dram Teatrını ziyaret etdikdən sonra diplomatlar Şahbulaq qalasında oldular. Onlara bu tarixi məkan barədə məlumat verildi. Əslində, mən birinci dəfədir ki, bura gəlirəm. Əvvəlcə gözlərimə inanmadım. Şəhər tamamilə dağılıb. Mən belə bir şey görməmişdim. Buranı doğru olaraq Qafqazın Hiroşiması adlandırırlar. Hər şey dağıdılıb. Demək olar ki, həyat izi qalmayıb. Mən ümid edirəm ki, yenidən qurma işləri uğurla gedir və yenidən qurma işlərində İran kimi dost ölkələr bu prosesdə yaxından iştirak edəcək. Sonda qonaqlar şəhərin gələcək inkişaf planı ilə tanış oldular. Diplomatlara şəhərin baş planı və şəhər ətrafında qurulacaq bağlar haqqında məlumat verildi. Tədbir iştirakçıları həmçinin Ağdamda həyata keçiriləcək ağıllı və dayanıqlı şəhər və ictimai nəqliyyat, eləcə də ağıllı və dayanıqlı sosial infrastruktur layihələri barədə məlumatlandırıldı. Səfərin sonunda birgə xatirə şəkli çəkdirdilər. Thank you.